Salam əziz dostlar, xoş gördük hamınızı. Bugün din psixologiyası dərsindən 17-ci dərsə gəlib çatmışıq. Biz psixologiya nədir? İnsan psixologiyası hansı müstəvilərdə təhlil edilir? Bu barədə çox danışdıq. Konkret olaraq deyim ki, biz insan psixologiyasını, insan şəxsiyyətini 3 sahədə araşdırırıq. 1. Dərk, anlama müstəvisi. 2. His, emosional müstəvi. 3. Rəftar, fiziki əməl rəftar bu sahədə. Dərk və his müstəvilərində Qurana görə, İslam mətnlərinə görə sağlam şəxsiyyətin xüsusiyyətləri necə olmalıdır? Bu barədə müfəssəl danışdıq bir neçə dərsdə. Konkret statlar gətirdik. Müqəddəs Quranımızdan, kitabımızdan ayələr. Və keçdik üçüncü sferaya. Sağlam şəxsiyyətin üçüncü sferada, rəftarda, əməldə xüsusiyyətləri necə olur? Bu barədə danışmağa başladıq və indi bu bəhsi davam etdiririk. Bir neçə xüsusiyyət demişik, istəyən dostlar əvvəlki dərslərimizə müraciət edə bilərlər. Növbəti xüsusiyyət. Sağlam şəxsiyyətli insan çəkidə aldatmır. Yəni, alış-veriş işinə məşğuldursa, insanları aldatmır çəkidə. Görün, necə zərif və incə, amma əhəmiyyətli məqama toxunub müqəddəs kitabımız. Mütəffifin surəsi var. Vaylun lil mütəffifin Əlləzine izə qtəlu aləl-nas yəstəvfun və izə kəluhum əvvəzənuhum yəxsirun. Vay olsun çəkidə aldadanlara. Mutaffif, yəni çəkidə aldadan. Vay olsun çəkidə aldadanlara. O kəslər ki, bir şeyi aldıqları zaman onu tam ölçüb alarlar. Amma onlar insanlar üçün ölçdükdə və ya çəkdikdə əskildərlər. Demək, bir şeyi alanda tam dəqiqliklə ölçür ki, ziyana uğramasın. Amma elə ki, özü aldığı şeyi satır, çəkidə aldadır, ölçüdə aldadır, az verir, əskildir, vay olsun belə adamlara. Ümumiyyətlə, dəfələrlə demişik, yenə də təkrar edirəm, İslam məntiqinə görə, Çox vacib bir prinsip var. Bu nədir? İnsan yalnız öz mənafeyini düşünsün. Bu obraz, belə bir şəxsiyyət, hətta deyərdim nifrətə layiqdir. Biraz çobud səslənir bu söz. İslam məntiqinə görə, Quran məntiqinə görə. İnsan yalnız özünü düşünür. Başqaları Ziyan çəksə də çəksin. Mən salim olum, cümlə cahan batsa da batsın. Böyük Sabirin dilicə desək. Belə bir şəxsiyyət bəyənilmir, məzəmmət edilir. Niyə? Çünki hamı əgər özünü düşünsə, nə baş verər? Cəmiyyət tarazlığını pozar, xaos yaranar, anarxiya baş alıb gedər. İslam belə bir cəmiyyət arzulamır axı, sağlam cəmiyyət arzulayır. Balans qorunsun, balans pozulmasın, tarazlıq pozulmasın, hərc-mərclik olmasın, əmin-amanlıq olsun. Siz təsəvvür edin, hamı belədir, hamı özünü düşünür.
18. əsrin məşhur bir filosofu var, əxlaq filosofu, Immanuel Kant. Yəqin ki, siz onun adını eşitmişsiniz. Modern Avropanın əsas figurlarından, mütəfəkkirlərindən biridir. Onun bir gözəl sözü var əxlaqda. Deyir ki, yaxşı əxlaqla pis əxlaqı ayırt edən kriteriyalardan, meyarlardan biri də budur. Yaxşı əxlaq ümumiləşə bilir. Pis iş isə xeyir. Yəni, bir işin pis və ya yaxşı olmasını ayırt etmək istəyirik. Görə meyarı nədir bunun? Kriteriyası nədir? Yaxşı işin, Kant deyir, xüsusiyyətlərindən biri də budur. Onu ümumiləşdir. Cahan şumul et. Gör, nə baş verəcək. Əgər bir problem olmasa, deməli, yaxşı işdir. Məsələn, salam vermək yaxşı işdir. Gəlin, ümumiləşdirək. Bütün dünyanın insanları bir-birini görəndə bir-birinə salam versin. Nə baş verir? Faciə baş verməz, əksinə çox gözəl olar. Deməli, yaxşı işdir. Və digər misallar. İndi diqqət edin. Quranda, müqəddəs kitabımızda buyurur ki, vay olsun əskildənlərə çəkidə. Bu iş yaxşı işdir, yoxsa pis işdir? Elə həmin meyarla götürək. Təsəvvür edin ki, hamı belədir, hamı özünü düşünür cəmiyyətdə, hamı öz mənafiyini düşünür, çəkidə aldadır və başqa məsələlərdə ancaq öz mənafiyini düşünür. Nə baş verir cəmiyyətdə? Xaos olar. Ümumiləşdirsək bunu, bütün insanlar belədir. Nə olar? Cəmiyyət, toplum faciə yaşayar. İflasa uğrayar, təhlükəsizlik aradan qalxar. Bu şübhəsizdir, bu faktdır. Demək, bu pisdir, bu pis işdir. Bu qədər mühüm məsələdir. Müqəddəs kitabımıza görə, vay olsun deyir, buyurur o şəxslərə ki, insanları aldadırlar. İnsanların aldanmağını, ziyan görməsini Allah istəmir. Çünki Allah onları sevir, insanları sevir. Davam edirəm. Növbəti xüsusiyyət. Sağlam şəxsiyyətli insan rəftarında həm də bu xüsusiyyətə malikdir. Antisosial deyil. İnsanlara əziyyət vermir. Şiddətdən uzaqdır, mehriban rəftarlıdır. Şiddət. Bizim fəlsəfə və sosiologiya akademiyasında bir dərsimiz var, ailə psixologiyası və sosiologiyası. Ailə mövzusunu orada araşdırırıq. Orada sosioloqların ailə mövzusunda çox maraqlı bəhsləri var. Həmin bəhslərdən biri də şiddət mövzusudur. Evdə ailə daxili şiddət. Domestic violence deyirlər ingiliscə bu termin kimi. Demək, orada qeyd olunur ki, ailə qərb sosioloqları deyir. Ailə ən təhlükəli məkana çevrilib modern dünyada. Modern dünyada ailə ən təhlükəli məkandır. Fikir verin, biz ilk dərslərimizdə ailə haqqında ayələr oxumuşuq. Litəskunu iləyhə və cəalə min ənfasikum əzvacən litəskunu iləyhə. Allah buyurur ki, sizə öz cinsinizdən, yəni sizin kimi insan yaratdıq ki, həyat yoldaşı olsun sizə. Ki, onunla rahatlıq tapasınız. Ailə rahatlıq məkanıdır. İslama görə. Amma Anthony Giddens deyir, məşhur sosioloqdur, həm də sosiologiya kitablarının müəllifidir.
O deyir ki, modern həyatda ailə ən təhlükəli məkana çevrilib. Və əlavə edir ki, Britaniyada hər 4 qətildən biri ailə daxili qətildir. Dəhşətli statistikadır. Hər 4 qətildən biri ailə daxilində, ailə üzvlərindən birinin başqasına qarşı törətdiyi qətildir. Ən çox yazır ki, 6 yaşından aşağı uşaqlar şiddətə məruz qalır. Ən çox, ondan sonra ən çox demək, ərlərin, kişilərin həyat yoldaşlarına qarşı şiddətidir və s. Sözümün canı odur ki, şiddət qəti şəkildə pislənilir İslamda. Sağlam şəxsiyyətin xüsusiyyətlərindən biri də budur. Antisosial deyil. Antisosial nədir? Kimdir? Yəni, cəmiyyətdən qaçır. İnsanlara nifrət edir. Xoşu gəlmir insanlardan. Bunun da psixoloji kökləri var. Kökü elə eqoizmdir. Bayaq dediyim məsələ. İnsan özünü yalnız düşünəndə başqalarına nifrət edir. Heç kimi görmək istəmir. Ancaq özünü düşünür axı. Sevincini paylaşmaq istəmir. Həzzini paylaşmaq istəmir. Yalnız individuallıq atmosferinə köklənir. Bax, bunun səbəbi budur. Psixoloji səbəbi budur. Antisosial olmaq. Antisosial, cəmiyyətdən qaçır, nifrət edir insanlara. İnsanlara əziyyət verir. Çox qəribədir. Şiddət göstərir. Psixoloji şiddət göstərir. Fiziki şiddət göstərir. Onlarla mehriban davrana bilmir. Sağlam şəxsiyyətli insan belə deyil, bunun tam əksidir. Antisosial deyil. Sosial xarakterlidir, cəmiyyətlə qaynayıb qarışır, insanları sevir, heç kimə əziyyət vermir. Şiddətdən uzaqdır, mehriban rəftarlıdır. Demək, 1959-cu ildən etibarən böyük bir Fransız filosofu Henri Corbin Müslüman Şərqinin böyük filosofu Əllamə Tabatabai ilə təxminən 18 il müddətində dialoqda oldu. O Parisdə Sorbonne Universitetinin İlahiyyat Fakültəsinin dekanı idi. 300-ə yaxın elmi məqaləsi və kitabı çap olmuşdu. Təpədən dırnağa qədər qərbli idi. Bunu həmin dialoqlarda, məclislərdə iştirak edən professor doktor İbrahimi Dinani danışırdı. Dərsdə bizə, universitetdə. Və 18 ilin, hər ilin 3-4 ayını Henri Corbin gəlirdi Əllamə Tabatabai ilə dialoqa. Qalırdı Tehranda və dialoq aparırdı. Bunların həftəlik məclisləri olurdu. Orada bir 10 nəfər, 15 nəfər, bəzən az, bəzən çox tədqiqatçılar, alimlər, gənc alimlər yığışırdı və bunların müzakirəsi gedirdi. 18 il müddətində və alimlərdən, filosoflardan biri danışırdı bunu. Doktor Dinani Xeyr, başqa doktor Şəhran Pazuki. O deyirdi ki, bu müddət ərzində bir dəfə də olsun Əllamə Tabatabai soruşmadı Henri Corbindən ki, siz müsəlman olmuşsunuz yoxsa yox. Halbuki Corbin Əllamə Tabatabainin əxlaqına, mədəniyyətinə, elminə vurulmuşdu. Ona görə gəlirdi, hər il 3 ay otururdu, onunla müzakirə aparırdı. Əllamə Tabatabai o qədər həlim, yumuşaq,
əxlaqa sahib idi. 300 elmi məqaləsi kitabı çap olan Henri Corbin, hansı ki siz bilirsiniz, 50 il bundan qabaq Paris Universiteti, Sorbonne Universiteti dünyanın bir nömrəli universitetidir. İndi Amerikan universitetləri estafeti qazanıblar. O vaxt belə deyildi. O vaxt Fransa dünyanın ən mütərəqqi ölkəsi kimi qəbul olunurdu və Sorbonne Universiteti də həmsinin ən mütərəqqi universitet kimi qəbul olunmuşdu dünyada. Bax, mehribanlıq budur. Yumuşaq əxlaqın ecazkarlığı budur. Təbii ki, yumuşaq əxlaqın, mehribanlığın ən yüksək zirvəsində dayanan bizim Peyğəmbərimizdir, Əzət Məhəmməddir. Ali əxlaq sahibi. Hansı ki, müqəddəs Quranda ayələrin birində belə xitab edilir. İnnəkə lə'ala xuluqin azim. Həzrət Məhəmmədə xitabdır. Sən böyük əxlaqlara sahibsən. Görün, bir insan özünü nə qədər yüksək məqama çatdırıb ki, Allah ona belə bir xitab edir, müraciət edir. İndi Əhzab surəsinin 58-ci ayəsi. Hansı mövzuda? Dedim, sağlam şəxsiyyətli insan antisosial deyil, cəmiyyətdən qaçmır, insanlara əziyyət vermir, şiddətdən uzaqdır, mehriban rəftarlıdır. وَالَّذِينَ يُؤْذُونَ الْمُؤْمِنِينَ وَالْمُؤْمِنَاتِ بِغَيْرِ مَكْتَسَبُوا فَقَدْ اِحْتَمَلُوا بُهْتَانًا وَاِثْمًا مُب۪ينًا O şəxslər ki, əziyyət verənləri məzəmmət edir. O şəxslər ki, möminlərə, mömin kişilərə və mömin xanımlara əziyyət verirlər, etmədikləri işə görə əziyyət verirlər. Bir adam bir iş görməyib, amma onu danlayır, ona əziyyət verir. Heç bir günah yoxdur. Belələri fəqəd ihtəməlu buhtanən və ithmən mubina. Belə əziyyət verən insanlar əslində üzərlərinə böhtan və böyük aşar bir günah götürmüş olurlar. Ağır bir günahın altına girirlər və böhtanın altına girirlər. Əhzab surəsi 58-ci ayə. Növbəti bir ayə də oxuyuram bu mövzuda. Ali İmran surəsi 159-cu ayə. Səhv etmirəmsə, ötən dərslərimizin birində bu ayəni oxumuşam. Təkrar oxuyaq, bu mövzuya aiddir. فَبِمَا رَحْمَةٍ مِنَ اللّٰهِ لِنْتَ لَهُمْ وَلَوْ كُنْتَ فَضًّا غَلِذَ الْقَلْبِ لَنْ فَضُّ مِنْ حَوْلِكِ Yenə də Əzət Məhəmmədə aiddir. Sən, Peyğəmbərə bu xitabdır, Allahdan gələn rəhmət və mərhəmətin vasitəsilə insanlarla yumuşaq davranırsan, mehriban davranırsan. وَلَوْ كُنْتَ فَضًّا غَلِذَ الْقَلْبِ Əgər qaba, sərt, daş ürəkli olsaydın, qəlizül qəlb, sərt ürəkli olsaydın, لَنْ فَضُّ مِنْ حَوْلِكِ Onlar sənin ətrafından dağılardılar. İslam, mehribanlıq, səmimiyyət dinidir. Bu şübhəsizdir, bu faktdır, bu şuar deyil, pafos deyil. Peyğəmbərimizin həyatı, Həzrət Əlinin həyatı, digər imamların həyatı bunu deməyə əsas verir. Və bu yolda, bu yolda addımlayan, böyük elmi, mənəvi dərəcələrə sahiblənən şəxsiyyətlərin də həyatı bunu göstərir. Məsələn, Əllamə Təbatabayını misal çəkdim. O qədər mehriban insan idi, tələbələrə deyir ki, heç vaxt əsəbləşmirdi. Alimlərdən biri danışırdı, küçədə gedirdi, yaşlanmışdı. 70-dən çox yaş vardı, əli əsirdi, bədəni əsirdi gedəndə, yol gedəndə. Yaşlı adam idi. 13, 14, 15 yaşında yeniyetmə bir uşaq velisabitlə gəldi, bu böyük alimə toxundu və onu yerə yıxdı. Şagirdlərindən, tələbələrindən biri
bunu nəql edir, danışır. Deyir, bu nəhəng dahi şəxsiyyət qalxdı ayağa, getdi uşağa tərəf, dedi ki, sənə bir şey olmadı ki. Ümumiyyətlə, özünü unudub, uşağı düşünür. Uşaq dedi ki, yox, yox, mənə bir şey olmadı. Dedi, hə, yaxşı oldu, çox şükür. Və yolunu aldı, çıxdı, getdi. Heç elə bir, belə bir şey olmayıb. Bəli, insan belə əxlaqa sahiblənə bilər. Elmin ən ali məqamında 20 cilt Qurana təfsir yazıb Əl-Mizan. 20 cilt. Bu qədər səbr, bu qədər təmkin, bu qədər helm, həlimlik. Bax, bu həmin o ilahi mənəvi yolun bəhrəsidir. Mənəviyyat budur. Yoxsa ki, kiməsə üzr istəyirəm ifadəmə görə, sataşmaq, kiməsə dil yarası vurmaq, kiminsə ayağının altını qazmaq, kiməsə qarşı paxıllıq etmək, bunlar mənəviyyatsızlıqdır. Bunlar mənəvi yol deyil, əzizlərim. İslam mətnləri və İslamın şəxsiyyətlərinin həyatı bunu bizə göstərir. Davam edirəm. Növbəti xüsusiyyət. Ona pislik edən insana cavab vermək istəsə, yalnız o qədər ona bərabər səviyyədə cavab verir. İfrata varmaz. Çox zərif məqamlardan biridir bu. Kimsə ona pislik edib. Əvvəla, indi növbəti bəhslərdə bu da gələcək. Səbir eləsə yaxşıdır. Əgər istəsə, ona cavab versin, ifrata varmır. Əsəbləşib axı. Əsəbləşib, o buna, məsələn, bir dənə pislik edib, indi bu cavab vermək istəyir. O buna bir dənə, məsələn, söz deyib, bunu xətrinə deyib, bu başlayır yarım saat onun eyblərini sadalamağa. Və yaxud eyibləri yoxdur, beşini də üstünə qoyub deməyə. Balans pozuldu, əzizim. Tarazlıq pozuldu. Tərəzi pozuldu. Bax, müqəddəs kitabımızda Nəhl surəsinin 126-cı ayəsi buna işarə edir. Və in aqəbtum fəaqibu bimisli ma uqibtum. Əgər cəza vermək istəsəniz, əgər bağışlasanız əla, gözəl. Yox, sizə qarşı bir pis hərəkət olub, məsələn. Siz də istəyirsiniz ona qarşı bir cəza mexanizmi tətbiq edəsiniz, cəza verəsiniz, cavab verəsiniz ona. Əgər belə bir fikriniz varsa, fəaqibu bimisli ma'u qibtun. Nə qədər, hansı əndazədə, qədərdə sizə ziyan deyibsə, o qədərini qaytarın. İfrata varmayın, özünüzdən çıxmayın. Cilovlaya bilin özünüzü. Baxın, demir, dərhal gedin, qisas alın. Deyir, əgər istəsəniz. Baxın, tərəzi məsələsi. Tərəzi çox vacibdir. İnsanın həyatında tərəzi olsun. Həmişə onu qorusun, o tərəzini. Bunu bacarsın. Həzrət Əlinin Nəhc Sülbəlağı əsərinə bir neçə dəfə istinad etmişəm. Dəyərli dostlardan xahiş edirəm. Bu kitab stolüstü kitabımız olsun, düzdür. Tərcümədə siz orijinaldan olduğu kimi o həzzi ala bilməyəcəksiniz, şübhəsiz. Hər halda tərcümədə. Amma bir neçə dəfə diqqətlə oxusanız, düşünürəm ki, bir şeylər əks edəcəksiniz, əminəm. Orada mühtəşəm bir cümlə var Həzrət Əlinin. Siffeyn müharibəsi. 171-ci xütbədədir bu.
171-ci xutbədə indi oxuyacağım cümlə tərəziyə aid, balans qorumağa aid oxuyuram bunu. Bilirsiniz nə buyurur? İn əzhər təna ilə əduvina fəcənnibnə ləbəq ilahi. Dua edir müharibədən qabaq. Əgər bizi düşmənimizə qalib etsən, lütf et ki, biz düşmənə qarşı həddi aşmaqdan çəkinək. Bəh, bəh. Düşmənə qarşı müharibə edirlər, mübarizə. Biz müharibədə qalib gəldik. İndi onlar bizim əlimizdə əsirdirlər. Əsirlə davranışında bir qayda qanunlar var. Əsirə qarşı həddi aşa bilməzsiniz. Bunun da özünün bir konkret qaydası var, çərçivəsi var. Orada da çərçivəni aşma olmaz. Həlçən ki, əsir sənin əlində əsarətdədir, tam sənin ixtiyarındadır. Sən istədiyin kimi ona qarşı davrana bilərsən, onu əzə bilərsən, təhqir edə bilərsən, ona əziyyət verə bilərsən, işkəncə verə bilərsən. Əziz Əli buyurur ki, ilahi, bizə kömək ol ki, müharibədə qalib gəlsək, əsir götürdüyümüz düşmənimizə qarşı belə davranışımızda həddimizi aşmayaq. Bəh, bəh. Bax, Həzrət Əlinin şəxsiyyəti budur. Həzrət Əli ona görə Həzrət Əlidir. Bu qədər xatırlanır, yad edilir. Budur əxlaqın təntənəsi, ehtişamı. İnsan öz nəfsinə bu cür nəzarət edə bilir. Nə vaxt? 14 əsr bundan qabaq. Hələ dünyanın sivilizasiyadan, əxlaqdan, mədəniyyətdən bir o qədər də məlumatı yox idi. Ən azı Ərəbistan yarımadasında. Ərəbistan yarımadası, tarixçilər yazırlar, bir səhralıqda yerləşir, sivilizasiyaların heç birinin maraq göstərmədiyi bir məkan olub. Bədəvi həyat yaşayıblar insanlar səhralıqda. Nə sivilizasiya, nə fəlsəfə, nə mədəniyyət. Qədim Yunan fəlsəfəsi ora gedib çatmayıb. Roma mədəniyyəti ora gedib çatmayıb. İran mədəniyyəti ora gedib çatmayıb. Yəni, kənarda bir səhralıq, heç kim də ora hücum etməyib. Yəni, marağında olmayıblar bu böyük güclər, həmin dövrün super gücləri. Belə bir məkanda İslamın yetişdirdiyi, İslamın ortalığa qoyduğu şəxsiyyətə baxın, şəxsiyyətin zirvəsinə baxın. İlahi, doymuram bu cümlədən, çünki o qədər gözəl cümlədir. Bizi müharibədə düşmənimizə qalib etsən, düşmənimizə qarşı, yəni əsir götürdüyümüz düşmənimizə qarşı da təcavüzdən, həddi aşmadan bizi qoru. Bax, tərəzi buradadır. Alimlərimizdən biri çox gözəl danışırdı. Deyir ki, idarələrdə, iş yerlərində, müxtəlif insani münasibətlərdə görək hələ bizim tərəzimiz varmı? Yoxsa ümumiyyətlə tərəzi falan işlətmirik. O bizə bir söz dedi, mən 5 qatın qaytardım ona. Niyə? Bununla sən özünü soyudursan, ürəyinə güya rahatlıq verirsən, halbuki təxribatdır. Münasibətləri çorulursan, yəni cəmiyyət bununla sağlamlığa doğru getmir. Əksinə, ayrılığa doğru gedir, təfriqiyə, xaosa doğru gedir. Davam edirəm. Sağlam şəxsiyyətli insanın rəftarındakı digər xüsusiyyətləri ona pislik edilənə qarşı bağışlamaqdır. Bağışlamaq hissinə sahib olmaqdır. Səbr etməkdir, güzəşt etməkdir. Bayaq oxuduq ki, əgər sizə qarşı pis rəftar olsa,
kimsə sizi cəzalandırıbsa, siz də əgər istəsəniz ona qarşı cavab verəsiniz, əgər o qədər cavab verin. İndi isə bir addım da irəli. Növbəti xüsusiyyət budur. Əgər bir adam pislik edibsə, güzəşt edir hətta. Kaş bunu bacara bilərdik. Güzəşt edir. Çətindir. Çox çətindir. Amma mümkündür. Nəhl surəsinin 126-cı ayəsi. Bu bilirsiniz hansı ayədir? Bayaq oxudum ayədir. Onun davamı da elə. Ayənin əvvəlində buyurur ki: "Və in aqibtum fa'aqibu bimisli ma uqibtum." Əgər sizə qarşı cəza olsa, pis bir rəftar olsa və siz əgər istəsəniz ona qarşı cavab verəsiniz, o qədərinə cavab verin. Və ayənin davamında isə belə buyurur: "Və lə in səbərtəhum." Amma əgər səbr etmək istəsəniz, onlara qarşı səbrli davransanız, pislik edib səbr edəsiniz, "Ləhuva xeyrun lissabrin bəhbə." Bu, səbr edənlərə daha xeyirlidir, daha faydalıdır, daha yaxşıdır. Niyə? Nəyə yaxşıdır? Bax, sual. Kimə yaxşıdır? Bu yaxşıdır, nəyə faydalıdır? Sualdır da bu. Ayə buyurur ki, əgər səbr etsəniz, sizə qarşı bir pis hərəkət olub. Cavab verməsəniz, səbr etsəniz, "Ləhuva xeyrun lissabirin." Bu səbr etmək səbr edənlərə daha faydalıdır. Necə faydalıdır? Səbr edənə deyir, daha faydalıdır. Yəni, həyatda, ictimai münasibətlərdə ona daha çox fayda gətirəcək. İstəmirsən, daha çox xeyir qazanasan. Maddi və mənəvi fərq etməz. Səbrli ol. Bəlkə sənə qarşı o kobud davranan insanı sən səbr etməyinlə əhəlləşdirəcəksən. Necə deyərlər? Biraz kobud səslənir bu ifadə. Yumuşaldacaqsan və o sənə qarşı bir xidmətçiyə çevriləcək. Necə ki, bunun nümunələri çoxdur tarixdə və müşahidə elədiyimiz həyatda. Və növbəti ayə bu mövzuda Şura surəsi 43-cü ayə: "Və ləmən sabərə və ğəfərə innə zəlikə ləmin əzmül umur." Kim səbr etsə və bağışlasa, güzəşt etsə, bu ən böyük işlərdəndir. Ən böyük işlərdəndir. Yəni, hər adamın işi deyil bu. Səbr etmək və bağışlamaq böyük insanların işidir. Bunun üçün böyük əxlaq gərəkdir. Dəyərli dostlar, burada dərsimiz bugünlük sona çatır. Sağ olun. Allah amanında.